çok yaxşıdır. İnşallah bir iki günə də yəqin ki təhsil olmalı. Danışa bildiniz siz özünlə yəni? Bəli, bu dəqiqə danışdıq. Necədir vəziyyət? Yaxşıdır, vəziyyəti yaxşıdır. Ciddi bir şey yoxdur. Yəni təhlükəli bir şey yoxdur. Fazil müəllim deyilmi necə oldu? Görüb ümumiyyətlə, yəni hücumun hücumu yox, hücumu görüb, görüb deyəndə belə də hücumu o yaşayıb da. Necə oldu? Qapıya çatanda pultu vurub qapını açmağa, qapını açılan müddəti oradan avtomat silahdan atəş açılıb. İkinci əməliyyat olunub dedilər. Hazırda o Çin nahiyəsindən ikinci dəfə əməliyyat olunubdur. Sizin qardaşınız İlqar da danışdı ki, bu sifarişli hadisədir. Yəni yəqin ki sifarişlidir, boş yer olmaz ki, qalan şeylər belə də var. Hazırda aile üzvləri içəridə yaşayır, içəridədirlər. Hamısı içəridədir, heç bir ciddi bir təhlükə yox. Fazil müəllim bəs özünün ilkin ehtimalı var mı? Yəni şübhələndiyi şəxs. Yox, o aktı heç nə deməyib. Özü yəqin ki çıxandan sonra deyəcək də. Yəni dəqiq məlumat yoxdur artıq. Hadisənin bu istiqamətdən baş verdiyi deyildi. Dirək var sizdə. Bəli, ordadır. Yəni qarşı tərəfdən, hasar tərəfdən. Odur da görünür. Tamam, o yaşadığı olan yerdən maşın burada dayanıb, onlar da oradan atəş açıblar. Avtomat silahdan atəş açılıb, 7 əli atılıbdır, ondan ikisi buna dəyibdir. Dərhal oğluna yığıb da birinci Fazil müəllim. Yox, evə keçib, evdə deyib, evdən yığıblar. Hadisə zamanı evdə kimlər olub? Yoldaşı olub, bir də qızı olubdur. Ailə üzvləri evdə olub həmin müddəti. Yaralı vəziyyətdə evə girib, sonra polisə məlumat verilib, şikoriya məlumat verilib, təcili yardım gəlib, sonra götürüb aparıb. Bəs ailəsi psixoloji olaraq nə vəziyyətdədir? Yox, yaxşıdır. Təhlükəsizdə bu dövlət tərəfindən qorunur. Heç bir şey yoxdur. Bəs evin qarşısında kameralar var da? Yəni var, var, var. Kameralar hamısına baxılıbdır, araşdırılıbdır və götürülüb aparılıbdır. Yəni orada kameralara nəsə düşüb yoxsa yox? Yəqin ki düşər. Onun üçün ki bizə göstərmədilər, kameralar aparıldı, yoxlanışıb.